sual edən soruşur ki, insan özü üçün kəfən alıb onu saxlaya bilərmi? Bəli, insan kəfən alıb özü üçün onu saxlaya bilər. Cumhur fuqaha, fiqh alimləri bunun icazəli olmasını iqrar etmişlər. Və buna İmam Buxarinin Səhl ibn Sa'd radiyallahu anhunun rivayet etmiş olduğu hədisi dəlil olaraq gətirmişlər. Səhl ibn Sa'd, Allah ondan razı olsun, deyir ki, bir qadın Muhammed sallallahu aleyhi və səlləmin yanına öz əlləri ilə toxumuş olduğu bir paltar gətirir və deyir ki, ey Allahın elçisi, mən bunu öz əllərimlə toxumuşam və gətirmişəm ki, sən bu paltarı geyinəsən. Və Muhammed sallallahu aleyhi və səlləmin ona ehtiyacı olduğu halda onu götürür, gedib onu geyinərək insanların içərisinə gəlir. Orada olanlardan biri deyir ki, bu nə gözəl paltardır. Ey Allahın elçisi, o paltarı mənə ver, mən geyinim. Onunla məni geyindir. O necə də gözəl bir paltardır. Orada olan sahabələr həmin Muhammed sallallahu aleyhi və səlləmdən paltarı istəyən sahabiyə deyirlər ki, sən yaxşı etmədin. Muhammed sallallahu aleyhi və səlləmin ona ehtiyacı var idi və sən onu ondan istədin. Və sən bilirsən ki, Allah Rasulü ondan bir şey istəndiyi zaman istəyən şəxsi geri boş qaytarmaz. Həmin şəxs deyir ki, vallahi mən Allah elçisindən o paltarı sadəcə bu dönəmdə yaşadığım müddətdə geyinmək üçün istəmədim. Mən Allah Rasulundan onu kəfənim olaraq istədim. Və Səhl ibn Sa'd radiyallahu anhu deyir ki, həmin şəxs öldüyü zaman həmin Muhammed sallallahu aleyhi və səlləmin geyinmiş olduğu bədəninə dəyən, sonra isə həmin şəxsə vermiş olduğu paltarda kəfənləndi. Həmin paltar həmin şəxsin kəfəni oldu. Bu hədis dəlildir ki, insan ölümündən əvvəl özü üçün kəfən hazırlaya bilər. Çünki bu hədisdə, bu hadisədə Muhammed sallallahu aleyhi və səlləm həmin sahabiyə ondan paltarı kəfəni olması üçün istəməsini qadağan etmədi. Bir ki, məsələ var ki, onlara diqqət etmək lazımdır. İnsan özü üçün kəfən aldığı zaman həmin kəfənin alınmasında da həddini aşmamalıdır. Hər hansısa orta səviyyəli, çox baha olmayan, həddi aşmayan bir kəfən olmalıdır. Necə ki, Muhammed sallallahu aleyhi və səlləm deyir ki, kəfənlərdə həddi aşmayın, çünki o tez xarab olub gedəndir. Və həmçinin hər bir müsəlman bilməlidir ki, insanın kəfən alıb onu saxlaması vacib deyildir, fərz deyildir. Lakin insanın həm ölümə hazırlaşması və həmçinin özündən sonrakılara çətinlik olmasın deyə, varislərinə çətinlik olmasın deyə, əlavə xərcə düşməsinlər deyə özü həyatda ikən öz puluna ala bilər, lakin bunda da həddi aşmamalıdır. Xülasə olaraq, qardaşlarım, demək istədiyimiz bu məsələdə budur ki, insan özü üçün kəfən alıb onu saxlaya bilər. Və bu, İslam şəriətində icazəli olan məsələdir. Və insana müstəhabdır ki, bəsit olan, çox bahalı olmayan bir şeylərdən alsın və ölümü xatırlamaq və özündən sonrakılara çətinlik olmaması üçün bunu etsin. Allah daha gözəl bilir.